İnşallah mən dua eləyəcəm. Üzü qiblə tərəfə dayanın. İnşallah mənim dualarımdan sonra amin deyin. Allah sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, bütün xəstəxanada olanlara, evdə xəstələrə, xəstə yoluxanlara şifa ver. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, ehtiramına. Səhər-səhər dururlar, gedirlər iş dalınca. Allah onların ruhusun bərəkətin bol eylə. Mərdimazardan, pis insanlardan, şərdən uzaq eylə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına. Çətində olanlar var, borcu olanlar var. İlahi onlar borcun qaytarmağa onlara kömək eylə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, ehtiramına. İşsiz olan qardaşlar var, iş tapa bilmir, gedir işi alınmır, hara gedir işi alınmır. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına, onlara gözəl, halal iş yetir. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına. Evsizlər var, neçə illərdən kirayə qalır, ev ala bilmir imkanına görə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, onlar da ev alsın, onlara da halal ev qismət eylə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, əsgərlərimizi qoru. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, qazilərimizə şifa ver. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, şəhidlərimizi rəhmət elə, ailələrinə səbir ver. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, izzətinə, ehtiramına. Qəribdə olanlarımız var. Allah qəribdə olanlarımızı qoru. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına. Bütün sürücülərimizi qoru. İlahi sənə an verirəm xanım Fatimə Zəhra ehtiramına. Körpələri qoru. Sənə an verirəm xanım Fatimə Zəhra ehtiramına, hörmətinə. Cavanlarımızı qoru. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə. Yaşlılarımızı qoru. İlahi sənə an verirəm xanım Zəhra hörmətinə. Kimlərsə imtahan verəcək, Allah imtahandan elmlərin güclü eylə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına. Bütün oruç tutanların orucların, namazların qəbul elə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına. Bütün küsənləri bir-birinə barışdır, mehriban eylə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə, ehtiramına. Bizim dualarımızı, əllərimizi açan dualarımızı qəbul elə. İlahi sənə an verirəm xanım Fatimə Zəhra hörmətinə. Buyur hamıya Həzrəti İmam Hüseyn ağanın, Həzrəti Əbülfəz ağanın, Həzrəti Əli əleyhissalamın ziyarətini nəsib elə. İlahi amin.